Abşeron rayonu Məhəmmədli qəsəbəsində təmirli, kupçalı, 3 otaqlı həyət evi satışa çıxıb dəyərli izləyicilər. Kürsülü, qoşa daşı inşa olunub, qazı suyu, işığı çəkilib, sənədlər tam qaydasındadır. Evin də torpağında kupçası var. Kamera sisteminə kimi quraşdırılıb. Qiyməti 72 min manatla satışa çıxıb, real alıcıya da endirim olacaq. Kim alacaqsa Allah xeyrini versin. İstilik sistemi kombidir, aboyları vurulub, sanitar qovşağın aksesuarlar da yığılıb. Evə daxil olarkən sağ tərəfdə mətbəxi, sol tərəfdə qonaq otağı yerləşir. Gözəl işıqlı bir həyət evidir. Qiyməti də münasibdir. 72 min manatla satışa çıxıb. Real alıcıya endirim olacaq. Yerləşmə yeri də Abşeron rayonu Məhəmmədli qəsəbəsində yerləşir. Kupçalıdır, evin də torpağında kupçası var. Hər hansı bir sualınız olsa səhifəmizdə əlaqə nömrəsi var. Əlaqə saxlayıb məlumat ala bilərsiniz. Diqqətiniz üçün minnətdarıq.